Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Dünən məlumat yaymışdıq ki, Qarabağda separatçılar arasında fikir ayrılığı yaranmaqla yanaşı, həm də iktirəlik pik həddə çatıb. Camaz Info bildirir ki, bölgədə partiya yaratmış bir neçə separatçı Arayik Harutyunyanın Xankəndidə etiraz aksiyası təyin etməsini başa düşmədiklərini və bunun yanlış olduğunu deyiblər. Bildirək ki, bu hadisələr fonunda Rusiyanın kuklası olan Rubin Vardanyanın tərəfdarları isə Ağdam Xankəndi yolunun üzərində beton barikadalar qurublar. Onlar bu addımı Azərbaycanın Qarabağ ermənilərinə ərzaq və digər zəruri mallar göndərmək təşəbbüsünə qarşılıq olaraq atdıqlarını deyiblər. Ancaq Qarabağda Azərbaycanın Ağdam üzərindən Xankəndinə ərzaq göndərmək təklifi separatçılar arasından ikinci parçalanmaya gətirib çıxarıb. Qondarma Vahid Vətən Partiyasının sədri Samvel Babayan bildirib ki, Azərbaycanın təklifini rədd etmək ağılsızlıqdır. O deyib ki, Qarabağ ermənilərinin ərzaqla təmin edilməsi üçün Bakının təklifi mütləq qəbul edilməlidir. Biz deyirik ki, əhali aclıqdan ölməməlidir. Onlar ümidsizlikdə batmamalıdırlar. Həmçinin hədəfimiz ermənilərin Qarabağı tərk etməməsidir. Belə durumda Qarabağın Azərbaycana inteqrasiyası daha az təhlükəlidir. Ona görə də Bakının Ağdam üzərindən Xankəndinə ərzaq göndərməsinin qarşısı alınmamalıdır. Əksinə buna razılaşmaq lazımdır. Qeyd edək ki, bu fikir artıq Qarabağ erməniləri arasında geniş yayılmağa başlayıb. Hətta dünən aksiyada iştirak edən bir qrup erməni meydanı tərk ediblər. Onlar Harutyunyan və digərlərinin oyunlarında iştirakçı olmaq istəmədiklərini deyiblər.